Layihələr bir çox müxtəlif şəxsləri və təşkilatları əhatə etsə də, layihənin siması layihə meneceridir. Digər insanlar tərəfindən yerinə yetirilən bütün tapşırıqlar da daxil olmaqla, layihəyə dair hər hansı sual və ya narahatlıqla bağlı layihə menecərlərinə müraciət olunur. Odur ki, layihə menecərlərin gördükləri işin əhatə dairəsi çox genişdir. Onlar bəzən heç bir təcrübəyə malik olmadıqları işi idarə etməyi bacarmalıdırlar. Həmçinin bu işi yerinə yetirən mütəxəssisləri idarə etməli və onların gördükləri işin plana uyğun olduğunu təmin etməlidirlər. Bundan əlavə onlar komanda üzvlərindən tutmuş şöbə müdirlərinə, eləcə də yüksək rəhbərliyə qədər bütün səviyyələrdə olan peşəkarlarla ünsiyyət qurmağı bacarmalıdırlar. Onlar öz layihələrinin sahibi olmalıdırlar, çünki layihə üzrə cavabdehdirlər. Bəs bu məsuliyyətli işin öhdəsindən gəlmək üçün layihə menecərləri hansı bilik və bacarıqlara malik olmalıdırlar? Bunları gəlin üç yerə bölək. Birinci hissəyə texniki bacarıq və biliklər daxildir. Məsələn, layihənin idarə edilməsində üçlü məhdudiyyət, yəni əhatə dairəsi, vaxt və xərclər kimi məsələlərin əlaqələndirilməsi və layihə müddətində idarə edilməsi. Növbəti nəzəri çərçivədir, hansı ki, bura əsas təriflər və layihənin həyat dövrünün 5 mərhələsi daxildir. Bu bilik xaotik tələbləri, gözləntiləri və məhdudiyyətləri yaxşı strukturlaşdırılmış layihələrdə təşkil etməyə kömək edəcək. Vacib layihə idarəetmə alətlərinin və sənədlərinin tətbiqi, layihə nizamnaməsi, layihə planı, Gantt diaqramı, kritik yol metodu, layihə büdcəsi və s. Bilirəm, terminlər qəliz səslənir, amma narahat olmayın. Bu kurs xüsusi olaraq sizə bu əvəzolunmaz bilikləri öyrənməyinizə, eləcə də layihə üzərində işləməyinizə tam kömək edəcək. Siz çoxsaylı praktiki məsləhətlər və layihələrin idarə edilməsi üçün nəzərdə tutulan şablonlarla təmin edəcəksiniz. Növbəti olaraq şəxsi təşkilatçılıq, yəni öz vəzifələrini müstəqil şəkildə təşkil etmək bacarığı. Tapşırıqların idarə edilməsi, işin tapşırıqlara bölünməsi, prioritetləşdirilməsi, təyin edilməsi, icrasının izlənilməsi və yekunlaşdırılması. Tənqidi düşüncə faydalı məlumatları çox da faydalı olmayan məlumatlardan ayırmaq bacarığı və bununla da düzgün qərarların verilməsi. Son olaraq proqram təminatından səmərəli istifadə. Müvafiq olaraq cədvəllərin, təqdimatların, iş axınlarının və s. yaradılmasına imkan verir. İndi isə növbəti əsas elementə keçək. Yumşaq bacarıqlar və ya başqa sözlə desək, şəxsi keyfiyyətlər. Layihələr insanlar tərəfindən məhz insanlar üçün həyata keçirilir. Artıq bilirsiniz ki, hər bir layihə unikaldır və bu deməkdir ki, hər dəfə yeni həmkarlarınıza və tərəfdaşlarınıza uyğunlaşmalı olacaqsınız. Yeni insanların cəlb olunacağını nəzərə alaraq, layihə meneceri sıfırdan onlarda inam yaratmalı olacaq. Bu layihələr üzərində işləməyin bu qədər maraqlı olmasının əsas səbəblərindən biridir, lakin eyni zamanda onu olduqca çətinləşdirir. Bu qrupda tələb olunan əsas bacarıqları nəzərdən keçirək. Kommunikasiya və ya başqa sözlə ünsiyyət. Müxtəlif tədqiqatlar göstərir ki, layihə menecərləri vaxtlarının təxminən 90%-ni ünsiyyətə sərf edirlər. Odur ki, bu çox vacib bacarıqdır. Ünsiyyətin əksəriyyəti layihə iclaslarında, telefon və ya elektron poçt vasitəsilə, eləcə də kofe aparatının yanında komanda üzvləri ilə gündəlik söhbətlərdə baş verir. Bəli, sonuncu misal layihələrin icrası ilə bağlı əlverişli bir atmosfer yaratmaq üçün əla fürsətdir. Ümumiyyətlə, komanda üzvləri qeyri-rəsmi şəraitdə fikir mübadiləsi aparmaqda daha sərbəstdirlər. Öyrəniləcək növbəti bacarıq komanda idarəçiliyidir. Artıq bildiyimiz kimi, layihə meneceri layihənin icrası üzrə məsul şəxsdir. Layihə meneceri hansı tapşırıqların yerinə yetirilməli olduğunu, hər birinin kim tərəfindən və nə vaxt başa çatdırılması lazım olduğunu aydın şəkildə ifadə etməlidir. Bundan əlavə komanda üzvlərinə işlərini bitirmələrinə mane olan problemlər olduqda dəstək verməlidir. Eyni zamanda layihə menecerləri komandanın motivasiyasını layihə müddəti ərzində yüksək səviyyədə saxlamağı bacarmalıdırlar. Növbəti bacarıq liderlikdir. Bu bacarıq layihə menecerinin təşkilata və maraqlı tərəflərə təsir etmək qabiliyyətinə ehtiva edir. Layihə çərçivəsində tez-tez menecerlərlə danışıqlar aparmaq və münaqişə vəziyyətində vasitəçi olmaq lazımdır. Son olaraqsa sosial bacarıqlarımız var. Hazırda bir layihə üzərində birlikdə işləmək ehtimalınız olan insanların sayı və müxtəlifliyi əhəmiyyətli dərəcədə artır. Təsəvvür edin ki, siz Azərbaycandasınız.
Almaniyada bir IT mütəxəssisi, ABŞ-da satış nümayəndəsi, Hindistanda maliyyə meneceri və Sinqapurda bir müdirlə eyni gündə işləməlisiniz. Bu bir reallıqdır və ünsiyyət tərzinizi, dilinizi və davranışınızı işlədiyiniz şəxsə uyğunlaşdırmalısınız. Və bir neçə şəxsi məsləhət. Heç vaxt komandanızdakı insanlarla yalnız layihə işləri barədə danışmayın. Şəxsi maraqlar, hobbilər və yaxud idman müsabiqələri zaman-zaman müzakirə etmək üçün əla mövzulardır. Yəqin ki, insanların sizi yalnız ofis işi ilə əlaqələndirməsini istəmərsiniz. Və başqa bir vacib məlumat. Yumordan istifadə etmək qadağan deyil. Uyğun bir zarafatın insanların rahatlamasına kömək etdiyi vəziyyətlər var. Yumorun inamı artırdığı, stresi azaltdığı və komandanın əhvalını artırmağa kömək etdiyi sübut edilmişdir. Belə, ikinci elementə də baxdıq. Ümumiyyətlə, kurs boyu siz layihə menecerinin müxtəlif maraqlı tərəflərlə qarşılıqlı əlaqədə olduğu real həyat nümunələri ilə tanış olacaqsınız. Bu, bəzi tipik vəziyyətlərə necə reaksiya vermək və müxtəlif məsələləri necə həll etmək barədə praktik bir fikrə sahib olacaqsınız. Beləliklə, son hissə sahə üzrə məlumatlılıqdır. Klassik sual: layihə meneceri layihələrin həyata keçirildiyi sahə üzrə mütəxəssis olmalıdırmı? Bunun cavabı o qədər də sadə deyil. Müəyyən bir işdə təcrübə şübhəsiz ki, layihə menecerinə kömək edə bilər. Detalları bilmək daha az qeyri-müəyyənliklə işi düzgün planlaşdırmağa, müəyyən riskləri proqnozlaşdırmağa və bəlkə də ilkin mərhələdə maraqlı tərəflərlə daha asan əlaqə qurmağa kömək edir. Bununla belə, bu sahədə yüksək səriştəlilik layihənin uğurla başa çatmasına zəmanət vermir. Bu kömək edə bilsə də, layihələrinizdə uğur qazanmaq üçün mütəxəssis olmanız lazım olan yalnız bir sahə var. O da ki, layihə idarə etməsidir. Beləliklə, bu sahədə peşəkar mütəxəssis olmaq yolumuzu davam etdirək. Amma gəlin ilk növbədə tarixdə qısa səyahətə çıxaq.